Senden Düldül bugün özünüzde değilsiniz. Ne olur muhtar? Bilmirəm. Bu dilsiz heyvan çok səbirsizlik eləyir. İndi Ömrə muhtara naməhrəm olub? Necə məyər? Sen məndən nəyisə gizlədirsən muhtar. Eğer əvəzini çıxsam gileylənmə. Sən axı belə düşünən deyildin Ömrə. Bu nə bədgümanlıqdır? Bədgümanlıqdır? Sən olmayanda, mən Düldülün halından muhtarın halını bilirəm. Nə vaxt sənə bir hadisə üz versə, ya da ürəyində istirab olsa, bu dilsiz heyvan qərarsızlıq eləyir. Elə bil, Düldülün ruhunu muhtarın ruhuna düyünləyiblər. Məsələni böyüdürsən Ömrə. Bu heyvanın nəsə bir dərdi var. Heyif ki, danışmağa dili yoxdur. Səninki dilin var, onun əvəzinə sən danış. Əl çək Ömrə. Elə eləmə cahil ərəblər kimi inanım ki, qadınlar kəmalın zirvəsinə çatsalar da, yenə də ağılsızdırlar ki, ağılsız. Nəhayət ki, muxtar niqabını çıxardı və göstərdi ki, əslində cahil ərəblərin nəslindəndir. Bəlkə ömrəni diri-diri bastırıb əcdadlarının başını ucaldasan, sübut eləyəsən ki, sən onların layiq lövladısan. Bir ömür cihad eləydikdən sonra bu yerə çatmaq istəyirdi muxtar. Ömrə, əl ayağıma dolaşma, bəsdir. Çox yaxşı. Onda bundan sonra Ömrədən yoldaşlıq istəmə. Məni hədələyirsən? Ömrə və hədə? Ondakı atam küfənin əmri idi. Hədələməyimin təsiri var idi. Mən səni hədələmədim. İndi isə adi bir qadınam. Atam da qüdrət nərdən verib? Niyə hədələrim qüdrətli bir kişi olan muxtarı qorxutmalıdır? Sənin halın yaxşı deyil. Ha, bərək Allah. Nə yaxşı ki bildin. Thank you.
Bu kişilerin işidir. Zerbi hardadır? Yalancının fikri de dağınık olar. Özün zerbini keşik çekmeye gönderdin. Yadında değil. Ver bura. Bugün çok əsəbisən. Sen həmşəki muxtar değilsen. Lefkaya gelenden heyecanlı ve istirablısan. Hey soruşmak istedim ama yüreğim razı olmadı. Bugün yüreğimi mecbur eledim. Nihayet soruştum. Onda da artık məlumdu. Nelere rast geldim. Aramızda bu kadar soyuluk yaranıb. Mən bilməmişəm. Yüreğim öz halıma yanır muxtar. Çünkü mən bu təhqirə layık değilim. Səhv eləyirsən, divana. Mən bu vaxta qədər səndən heç nə gizlətməmişəm. Bundan sonra da eləmərəm. Bu neçə günün həyəcanı və istirabı da yalnız qorxu yüzündən idi. Ona görə istəmədim Ömrə Muxtarın qorxusu barədə nəsə eşitsin. Nədən qorxursan? Məkkə xəbərlərindən. Məhəmməd Hənifiyyə məni təsdiq eləməsə, dostlarım məndən üz döndürəcəklər. Niyə təsdiq eləməsin? Bir halda ki, sənə yazılı hökm verib. Hökmü o vaxt vermişdi ki, Eynülvərdə döyüşü baş verməmişdi. Qorxuram, Məhəmməd Hənifiyyə Eynülvərdə qətligahından kədərlənib qüssələnər və Süleymanın yanında olmadığım üçün himayətini məndən əsirgiyər. Elə bu? Elə bu. Denen Ömrənin canı üçün. Ömrənin canı üçün. Elə bil Hürrənin ağlamaq səsidir. Hə, nə qədər ki nəyisə sındırmayıb, gedim. Hoş gəlib səfa gətirmisiz. Hoş gəlib səfa gətirmisiz. Hoş gəlmisiz. Səfa gətirmisiz. Çox hoş gəlmisiz. Ya Allah! Buyurun. Vəzifəmizi müəyyənləşdirmək üçün gəlmişik. Hansı vəzifə, müsəlman? Muxtar Səqəfi sizin huzurunuzda olanlardandır. Bəli. Muxtar bizim şiələrimizdəndir. Atam Əlinin aşiqlərindəndir. Onun halı necədir? Sizə duaçıdır. O iddia eləyir ki, sizin tərəfinizdən Kufədə qiyam eləməyə məmur olunub. Əgər onun iddiası düz olsa, İraq şiyələri onunla biyyət eləyəcək və ayağa qalxacaqlar. Siz ona hökm vermisiniz? Muxtar sizin təyin elədiyiniz əmirdir? Bu nə sualdır? Məyər Süleyman İbn Sürədi Xızayı Allah ona rəhmət eləsin, qiyam eləyəndə kimdənsə hökm almışdı. Qardaşımın qatilləri ilə müharibə bir vəzifədir. Elə bir vəzifədir ki, mənim də qardaşım oğlu Səccadın da imkanından xaricdir. Onda əgər mənim bugün vurmuş beynim düz işləyirsə, Muxtar həm yalancıdır, həm də saxtakar. Onun əlində sizin xəttinizlə yazılmış bir hökm var ki,
onu qiyam işində sizin əmin və vəziriniz olduğunu bildirir. Əgər siz ona hökm verməmisinizsə, deməli o sizin möhür və əl yazmanızı saxtalaşdırıb. İlahi, sən gizli sirlərdən agahsan, öz bildiyin kimi elə. İlahi, amin. İlahi, amin. Muxtar mənim adımla, möhürümlə sizi nəyə dəvət eləyib? Qiyama, intiqam almağa. Şəhid qardaşınızın qatillərindən qisas almağa. Hüseynin. Ona kömək eləyin ki, Allah da sizə kömək eləsin. Allaha çox şükür. Allaha şükür. Allaha çox şükür dostlar. İraqdan Mədiniyə dək, Mədinədən Məkkəyə dək muxtarın iddiasının doğruluğuna, düzgünlüyünə şək eləmişik. Muxtarın yalançı olduğundan qorxurduq. İndiki sizin rəyiniz belədir. İraqın bütün şiyələri muxtarla çiyin-çiyinə qiyam eləyəcəklər. Və Rəsulullahın minbərinə çıxan o meymunları bir-bir tutub minbərdən yerə atacaq və əhli beytin qanlarının intiqamını alacaq. Yavaş danışın, müsəlman. Bura Məkkədir. Biz Zübeyrlərin mühasirəsindəyik. Allah onların zülm evlərini yıxsın. Amin. İlahi, amin. Əbdürrəhman, niyə Məhəmməd Hənəfiyə açıq-aşkar cavab vermədi ki, muxtara hökm verib ya yox? Təqiyyə, təqiyyə elədi. Bugün Ali Əli əvvəlki dövrlərdəkindən də daha məzlumdur. Bu ailə meymunların tərəfindən yaman pis mühasirəyə düşüb. Meymunlar və Rəsulallahın minbərinin hikayəsi nə məsələdir? Peyğəmbər salavatullah yuxuda görmüşdü ki, bir gün əcaib qorxulu meymunlar onun minbərinə çıxacaqlar. Allaha and olsun, onun yuxusunun yozumu elə bugün imiş. Allah istəsə, bu hasar tezilə Əbu İshaqın əli ilə və bizim köməyimizlə mütləq dağılacaq. Niyyət eləyin. Tavaf üçün niyyət eləyin, qardaşlar. Muxtara qarşı şək elədiyim üçün üzr istəyib tövbə eləyin. Muxtar yalandan çox uzaqdır, qardaşlar. Yenə də Kufənin əmiri dəyişildi və Muxtar quyuya düşdü. Nə üçün gəlmisən? Kufənin əmirindən sənin üçün xəbər gətirmişəm. Eşidirəm. Sənin barəndə əmirə elə bir xəbər çatdırıblar ki, xəyal eləyirsən Şam qoşununun evinə yığmısan. Mənim qoşunum gözə görünməzdi Zahidə. Qoşunumu öyrətmişəm ki, lazım olan vaxtda üzə çıxsınlar. Əmirin xəbəri nədir? Aha, xəbər. Ərz eləyim ki, əmir buyurub, dostluğunun haqqın yerinə yetirib bizim görüşümüzə gəlmək istəmirsən? Düzdür, dostluq zəncirimiz Məkkədə qırılıb. Amma Bin Muti Kufədə qonaqdır, bizsə ev sahibi. Gəlməyim comərlikdəndir.
Hulu! Hey Hulu! Ben ağa! Atımı yerle. Başla. Və ya da sal o zamanı ki, kafirlər sənin barəndə səni həbs etmək, ya öldürmək və ya şəhərdən çıxarmaq üçün hilə və biclik işlədirdilər. Onlar daim hilə işlədirdilər və Allah da onların hilələrinin qarşısını alırdı. Allah hilələrin qarşısını alanların ən yaxşısıdır. Mən üşüyürəm. Üşüyürəm, Hulu. Hulu! Hulu! Bir şey deyil. Neçə vaxtı tez-tez titrəmə tutur məni. Üşüyürəm. Sop-soyuq oluram. Ağrı verir, yandırır. Hulu! Hulu! Nə olub, ağacan? Nə olub? Yorğan gətir. Mənə yorğan gətir. Tez. Baş üstə. Zahidə. Məni üzürlə hesab elə. Bu qızdırma, titrəmə keçəndən sonra əmirin görüşünə gələcəm. Mütləq. Sən o ayəni oxumaqla ona nə başa saldın? Necə yəni? Əgər o ayəni oxumasaydın, gələcəkdi. Kör idin, necə titrədiyini görmədin, halsız olduğunu görmədin. Niyə? Mən muxtarın meydə döndüyünü gördüm. Qorxma Zahidə, mənim ürəyim də muxtarlandı. Arxayın ol, əmirə bir söz demərəm. Sən muxtarın tərəfdarısan? Hə, qələbə muxtarlandı Zahidə. Necə? Muxtar bu vaxtacan Kufiyə gələn bütün əmirlərdən daha ağıllıdır. Onunla düşmənçilik eləyib və hamısı onu öldürmək istəsələr belə buna müvəffəq olmayıblar. Mən əminəm ki, tezliklə Muxtar Kufəni ələ keçirəcək. Bu gedişlə bəli. Sizin kimi gözə görünməz qoşunu olduğu halda hökmən qələbə onlandı. Sən də bu görünməz qoşunun əskərisən Zahidə. Birdən gördüm titrəməyə başladı. Rəngi eynən sarı kök kimi oldu. Əlbəttə, zindanda da hərdən bu hala düşürdü. Görünür canına naməlum xəstəlik düşüb. Amma özünü sındırmaq istəmir. Muxtarın işi bitib, əmir. Muxtarın xəstəliyi yoxdur Zahidə. Onun canına qeybdən titrəmə qızdırma düşüb. Hiləymiş. O səni aldatmaq istəyib və aldadıb. Əgər gizli qoşunları olduğunu iddia eləyirsə, hilə işlətməyə nə ehtiyacı var, əmir? Muxtarın kələkbəz olmağına şəkk eləmirəm, amma xəstəliyi hilə deyildi. Hilə ilə elə bir iş görmək olarmı ki, adamın rəngi ruhu qaçsın? Hərəkətinin hilə olduğunu güman eləmək olar. Bəs rəngi ruhu necə? Yaxşı. Əgər Zahidə deyirsə, Muxtar xəstə idi, deməli xəstə imiş. Gedə bilərsiniz. Görünür, Muxtarla olan dostluq qılıncımız kütləşib. Kəsmir. Muxtarla nə etmək istəyirsiniz? Muxtar alış-veriş əhli də yaz. Əgər boynu sınmış bin yezid qiyməti qaldırmasaydı, ondan yaxşı alış-veriş eləmək olardı. Muxtar indi özünə çox güvənir, əmir. O özünü küfə şiyələrinin rəhbəri hesab eləyir. Yeganə rəqibi Süleyman idi, o da öldürüldü. Bizim bildiyimizə görə təqribən bütün şiə qəbilələri onunla müttəfiq olublar. Kaş onun üçün bir rəqib düzəldə biləydik. Sən əminsən ki, şiə qəbilələri Muxtarla müttəfiqdilər? Bəli, əmir. Bir iki qəbilədən başqa hamı Muxtarladı. Bu bir iki qəbilə hansı qəbilələrdir? Biri Nəxəyi qəbiləsidir, digər də Əbdürrahman Şəmami qəbiləsi. Nəxəyi qəbiləsinin başçısı kimdir? İbrahim İbn Malik Əştər.
Mən Abbas İbn Əliyəm. Suyun gözətçisi sizsiz? Mənəm, Abbas. İbrahim. Hansı İbrahim? İbrahim. Malik Əşdərin oğlu. Ya ləl əcəb. Bəs niyə oturmusan? Qalx İbrahim. Mövlam Hüseyn səni gözləyir. Bacarmıram, Abbas. Əlil və şikəstəm. Gəzən ayağım iflic olub. Rəva deyil Malik Əjdərin oğlu olasan və Neynava kərvanına çatmayasan. Qalx İbrahim, əlini mənə ver. Qalx İbrahim. İbrahim. İbrahim, biz Nəxəyi qəbiləsinin cavanlarıyıq, düşmən yox. Sən bizim rəhbərimizsən. Gəldiyi vəzifəmizi bilək. Ağsaqqallarınızdan soruşun, vəzifənizin nə olduğunu bilirlər. Ağsaqqallarımız istəyirlər ki, biz çobanlıq və əkinçi deyəcək. Lap yaxşı. Bərəkət torpaqda və sürüdədir. Bütün Kufə şiyələri meydana gəliblər. Rəvadırmı Nəxəyinin adlı sanlı cavanları vaxtlarını əkinçiliklə keçirsinlər? Qarnınız toxdu. Havalanmısınız. Kimlənsə döyüş və dav eləmək fikrim yoxdur. Hətta məzlum imamın qatilləri ilə də? Qulaq as, yeni yetmə. Bundan əvvəl atalarınızla höcəti tamamlamışam. Şəhid İmam Hüseynin vəlisi Həzrət Səccaddır. Nə qədər ki cihad hökmü verməyib, Nəxəyi qəbiləsinin qılıncları qınında olacaq. Kimsə məndən izinsiz qiyam eləsə, məndən qohumluq əlaqəsini kəsəcək. Gedin, bundan artıq yarama duz səpməyin. Xoş gəldiniz. Çıxın, gedin. Ki yaralarına məlhəm ola biləydim. Özünü niyə belə üzürsən, İbrahim? Çolaq olmuşam, Rahilə. İflic olmuşam. Özümü bir ayağı gördü olan qoca kişi kimi hiss eləyirəm.
Niyə? Niyə əlimdən bir iş gəlmir? Niyə sakitəm? Malikəşlərin oğlunun qılıncı qınında pas atıb. Necə olub ki, əlinin aşığı, müridi o şəhərdə nəfəs ala ki, əlinin başını yarıblar, oğlunun başını niziyə keçirib küçələrdə gəzdiriblər. Necə də zəhərli havası var küfənin. Qızdırmalısan, İbrahim, soyuqlayarsan. Rahilə, qızdırması var. Qalx, gedək. Gedək ayaqlarını suya qoyun. Qalx. Ayaqlarımı suya qoymaq bədənimi sakitləşdirəcək. Bəs ruhumun odu necə olacaq? Ruhunun odunu da söndürərəm, İbrahim. Əlimi əlimin üstünə qoyub, ərimin şam kimi əriyib suya dönməsini gözləyə bilmərəm. Başa düşürsən? Əlinin Allahına and olsun. Əgər sən eləməsən, səfər yükümü yığıb özüm Mədinəyə gedəcəm ki, Həzrət Səccadla danışım. Sakit ol, Rahilə. Sakit ol. Mənim əlacım yoldadır. Zahidə İbni Quddamədir. Kufənin yeni əmiri tərəfindən xəbər gətirib. Qonaq Allah həbibidir. Gəlsin. Kufənin əmiri sizi Kufədə şiyələrin başçısı kimi tanıyır. İstəyir idarə işlərində sizlə məsləhətləşsin. O şiyənin tələbini haqq bilir. İstəyir ki, sizin köməyinizlə Hüseynin qatillərini cəzalandırsın. İstəyir ki, görüşünə gedib bu mühüm məsələdə ona kömək eləyəsiz. Sən Muxtarın əmisi oğlusan? Bəli. Eşitmişəm, Şiyə qəbilələrinin başçıları mərhum Süleymandan sonra Muxtara tərəf üz tutublar. Sən onun əmisi oğlusan. Niyə əmirinin yanında əmin oğluna zamin durub müdafiə eləməmsən? Siyasət mənə öyrədib ki, yalnız özümü müdafiə eləyim, Ağazadə. Bir şərtlə sizə qiyamda kömək eləməyə hazıram. Hansı şərt, İbrahim? Qiyama rəhbərliyi mənə tapşırasız. Sənin bacarıq, ləyaqət və şücaətin bizdən gizli deyil. Sən o malikəşlərin oğlusan ki, əlinin qüvvətli qolu idi. Amma şiyənin başçıları muxtara bəyət ediblər və qiyama başçılığı ona tapşırıblar. Muxtar Məhəmməd Hənəfiyyənin vəzir və əminidir. O, onu qiyama məmur eləyib və tapşırıb ki, hamı onu eşitsin və onunla bəyət eləsin. Mən Həzrəti İmam Səccad və Muhammed Hənəfi ilə məktublaşıram. O, Muxtar barədə mənə bir söz yazmayıb. Muxtar! Muxtar dayı qurbanı, ardasan Muxtar! Ey, zərbi qocalmışsan, əldən düşmüşsən, taqətin qalmayıb, nəfəsim də çatmır. Dayı qurbanı, Muxtar, ardasan, Muxtar, ardasan dayı qurbanı. Nə olub, zərbi? Muxtar, Muxtar, gəldilər, gəldilər, Muxtar, gəldilər. Kim gəldi? Gözlədiyin adamlar, dayı qurban, gözlədiyin adamlar. Mən Kiyandan başqa heç kimi gözləmirdim. Kiyan da onlardandır, dayı qurban. Kiyan da onlardandır. Niyə qırıq-qırıq danışırsan, Zərbi?
Ne olur Zerbi, de görüm ne baş verip. Koy bir nefesimi derim sonra. O kadar kaçtım ki elden düştüm. Ziyaretin kabul hacı. Bu nedir? Atın yeri tövledi. Heyetin ortası yok. Halal ile. Habersiz gidip, habersiz geldim. Bu sefer merifet seferiydi Ebu İshak. Kabe'nin tavafında Allah'tan istedim mene şücaat versin. Ehd eledim ki gözüm muhtarın gözüne sataşan kimi. Elini öpüm. İzin ver. İyi, kecalet verirsen. Neyin isen hacı? Biz senin barende bedgümanlık eləmişik Ebu İshak. Seyyidimiz, server vağamız bizi hidayet elədi. Ne muhtar yalançıymış, ne de o hüküm saxta. Allahu Ekber. Allahu Ekber. Sübhanallah. Seyyid Heyder Kerrar'ın varisidir. Eğer desem ki o hükmü imzalayan el ve təsdiq eləyən dil elinin eli ve dilidir, inanarsan? Muhtar gün orta namazında dese ki karanlık gecedir. Ben buna inanarım. Allahu Ekber. Sen kenara çekilsen, rakiplerin meydanı el alırlar. İbrahim Eşter meydanı boşaldığında məlumdur ki, Muhtar Səqəfi de meydanda adiləşəcək. Sen hara, Muhtar hara. Sen mərhum atanın dediği kimi, elə bir tayfanın başçısısan ki, İraqın sultanı kimisən. Heyif deyilmi bu ağalıq Səqəfi tayfasına nəsib olsun. Muhtar İraq padişahlığı fikrindədir. Əgər Hüseynin intiqamının fikrində olsaydı, mərhum Süleymanla beyyət eləyərdi və Eynül Vərdə qətilgahında onu tək qoymazdı. Əbaqud, sən Kufə əmrinin xəbərini gətirmək üçün gəlmisən, yoxsa muxtarı məzəmmət eləməyə? Kufənin əmiri səbirsizliklə gözləyir ki, səninlə danışsın. Niyə onun dəvətini qəbul eləmirsən, İbrahim? Dayan, qoy libasımı geyinim. Sən doğrudan Kufə əmrinin görüşünə getmək istəyirsən? Səncə bunun eybi var? Əlbəttə, eybsiz deyil. Sən muxtara şək eləyirsən. Çünki Məkkədə Zübeyri xəlifəsi ilə beyyət eləyib. Deməli, sən muxtarın mürtəkib olduğu həmin xətanı eləmək istəyirsən? Bilirəm, Rahilə. Ali Zübeyrin Cəməl döyüşünün xatirələrini unutmaları və Ali Əli ilə düşmənçilikdən əl çəkmələri qeyri-mümkündür. Mən beyyət üçün getmirəm. Gedirəm bilim ki, sözlərinin canı nədir. İbrahim! Muxtar Səqəfi gəlib. Dostları və köməkçiləri ilə. Rəhman və Rəhim Allahın adıyla. Muhammed Mehdi'den İbrahim İbn Malik Eşter Nəxəyyə. Allah'ın salamı olsun size. Ama sonra
Mən muxtarı öz vəzir və inandığım şəxs olaraq sizə tərəf göndərdim. Və ona əmr verdim ki, düşmənlərlə vuruşsun və ailəmin qanını almaq üçün qalxsın. Sən, qəbilən və tərəfdarların da ona qoşulun, qiyam eləyin. Əgər dəvətimi qəbul eləyib vəzirimə kömək eləsən, mənim yanımda yüksək hörmətə layiq olarsan və ordunun əmiri təyin edilərsən. Fəth elədiyin hər diyar, Kufədən Əqsaya dək Şamın hər məntəqəsi sənin nəzarətin altında olsun. Mən bu vədəyə öz əhd və andımla zəmanət verirəm. Əgər əmrimi yerinə yetirsən, Allaha yaxınlaşacaqsan. Əgər eləməsən, elə bir çətinliyə düçar olacaqsan ki, heç vaxt ondan xilas ola bilməyəcəksən. Bu məktubu Seyidin özü sizə verib? Xeyr. Ona bir məktub yazdım və istədim sənin üçün bir nəsiyyətnamə yazıb göndərsin. Seyid də bu məktubu yazdı. Amma mən Seyidlə məktublaşıram. Bu məktub onun digər məktubları kimi deyil. Necə yəni? Seyid həmişə məktublarını Muhammed İbn Əli adı ilə yazırdı. Muhammed Mehdi yox. İndi bu Mehdi ləqəbi hardan çıxdı? Bu Seyidlə mənim aramda olan bir sirdir. Qərarlaşmışıq ki, mənə yazdığı, yaxud mənim tövsiyəmlə yazdığı məktublarda bu cür ləqəbdən istifadə eləyə ki, mən bu məktubu onun özünün yazdığından əmin olum. Onda icazə verin, mən şəxsən özüm Seyidə məktub yazım və vəzifəmi müəyyənləşdirim. Hər necə istəyirsinizsə. Məktub yazıb vəzifənizi müəyyənləşdirmək üçün azı 2 ay vaxt lazımdır. İstəyirik Allahın köməkliyi ilə bugünlərdə qiyama başlayaq. Xəbər almışam ki, düşmən bizim gizli rabitə və fikrimizdən xəbərdar olub. Bin Muti çox güclü siyasətçidir. O, bizim haqq olan niyyətimizin qarşısını almaq və bizi geri çəkmək istəyir. Bizim dostlarımızın arasına girib, qarışqa kimi istəklərimizi məhv eləmək istəyirlər. Əgər fürsət əldən versək, elə bir müsibətə düçar olacaq ki, necə ki Müslümün vaxtında olmuşduq. İbrahim, Allah and olsun, biz də muxtarın iddiasının düzlüyünə şəkk eləyirdik. Mədinə və Məkkəyə gedib, İmam Səccad və onun böyük əmisi ilə söhbət elədik. Muxtar onların təsdiq elədikləri şəxsdir. Mən höccəti tamamladım. Qoy Allah məni şəkk eləyən və bədgüman insanlardan qorusun. Dayan, Əbu İshaq. Əlini uzat, Əbu İshaq. Əhsən, afərin. Əhsən, Allah mübarək eləsin. Afərin. Allah mübarək eləsin. Əmir, vacib sözüm var. Hə? Muxtar qiyam elədi? Xeyr, əmir. İbrahim Əşdər Muxtarla beyət elədi. Ha, əgər Əşdərin oğlu beyət əlini Muxtara uzadıbsa, bu elə Muxtarın qiyam eləməsi deməkdir. Fərqi yoxdur. Sən ki iddia eləyirdin, Əşdərin oğlu qürurludur, inatkardır.
Atası əşlərin etibarından istifadə edib özünü haq bilir. Muxtarın yükünün altına girməz. Bəs nə oldu Əyaz? Hə, dediklərin səhv çıxdı? Mən hər nə ərz eləmişdimsə Əbaqutdan eşitmişdim. Əbaqut da sənin kimi. Əbaqut, neçə illərdir ki İbrahim əşlərlə dostluq eləyirsən, onu tanıya bilməmsən? Muxtar bu cavanı aldadıb əmir. Necə? Yəqin əlinin oğlunun adından İbrahimə məktub verib, o da istəyib ki, Muxtarla beyyət eləsin. Mən özüm İbrahimdən Muxtarın beyyətini rədd elədiyini eşitmişəm. İbrahimlə hara qədər dostsan, Əbaqot? Necə ərz eləyim mən? Neçə illərdir ki İbrahimlə oturub durur, onunla dostluq eləyirəm. Demək istəyirəm ki, sənin sözünə inanar? Hərdən biri məndən Kufənin vəziyyətini soruşur. Sonuncu dəfə Muxtar barədə soruşub. Mən də nə varsa dedim, Muxtarı yıxıb sürüdüm. Dedim ki, Muxtarın hədəfi hökumətdir. Hüseynin qanı bahanədir. İbrahim də başını tərpədib təsdiq elədi. Hə, Əbaqut, necəsən? Sizin mərhəmətinizlə yaxşıdır, İbrahim. Görürəm, sənin də keyfin pis deyil. Şükür Allaha. İnan, görəndə ki, əşlərin şir oğlu meydanı tərk edib, qüssələndim. Kimsə Kufiyə sərvərliyi eləməlidirsə, o da sənsən. Kufə sarayı və əmirindən nə xəbər? Kufə sarayı bugünlərdə kərvansada kimi olub İbrahim. Kim gəlirsə bilir ki, bu gecənin qonağıdır. Kufəyə elə birisi lazımdır ki, onun torpağının iyini də tanısın. Ya da kəl camışların südü ilə böyüsün. Heç olmasa Fərat çayını düzmüş olsun. Vallah, Kufiyə sənin kimisi lazımdır, İbrahim. Kaş Muxtarla beyyəti qəbul eləməyəydin. Mən sənin saxta bir məktuba təslim olduğu vaxt inana bilmirəm. Məktub saxta olsa da, olmasa da, mənim üçün eynidir. Mən bu məktuba təslim oldum ki, şeytanı məğlub eləyim. Hansı şeytan, İbrahim? Muxtar saxta bir məktubla sənin və tayfanın iqtidarını aradan götürmək istəyir. Niyə əlinin oğlundan vəzifəni soruşmadın, hə? Qoy qalsın, Əbaqut. Muxtar üçün rəqib düzəltmək yaxşı fikirdir. Amma əmir nə de? Əşlərin oğluna ümid bağlamasın. Bismillah. Əgər Muxtarın həkim və nəfəsinin bu qədər şəfa bəxş edici olduğunu bilsəydim, yubanmadan tez onu can verən xəstəmin başı üstünə gətirərdim. Əbu İshaqın nəfəsi haqdır, Rahilə. Əvvəl ona şək gələdim. Amma gözlərinin dərinliyinə baxanda ona inandım. Qaşının üstündəki çapıq yadıma atan malik əşləri saldı. Bu döyüş geyimində və bu gülərin üzlə elə bir kişiyə bənzədin ki, anam həmişə mənə onun hekayələrini danışardı. Həmişə ananın danışdığı hekayələrin qəhrəman kişilərinə paxıllıq eləmişəm. Kişilər yox, İbrahim. Anam yalnız bir kişinin hekayələrini danışardı ki, adı Malik Əşdər idi. Gözünün üstündə yarası olan. Əgər istəsən gözümü yaralayaram ki, Malikə daha çox oxşayam. Sən özünü oxşuyursan, İbrahim. Heç kim Malikə bənziyə bilməz. Eşidəndə ki, Malik Əşdərin gəlini olacaq, özümü sanki yuxuda hiss elədim. Yuxuya bənzər bir halət. Səni görəndə isə təəccüb elədim.
alnının düyünlərindən qorxdum. Sən anamın mənim üçün qəhrəmanlıq dastanının şeirlərini oxuduğu kişiyə oxşamırdın. Anamın şeirlərindəki Malik üzü gülər idi. Qəlbində isə əşlərin böyük bir qəm qüssəsi var idi. Malik böyük bir şəxsiyyət idi Rahilə. Maliki Əliyə olan eşqi malik eləmişdi. O gülər üzlüyü Əlidən öyrənmişdi. Hətta qolzon dayağı atın üzəngisində titriyib ciyərasını oğlunun zəhəri ilə parça-parça olanda da dodaqlarında təbəssüm Əlinin zikrini oxuyurdu. Bundan sonra çalışaram ki, buğda dənəsi boyda da olsa, özümü malikə oxşadım. Döyüş libası giymişsən, qardaş. İnşallah, hara? Ləfqaya. Əbu İshaqın görüşünə gedirəm. Niyə xəbərsiz? Dayan, mən də əynimi əbamı geyim, gəlirəm. Yox, qardaş, yox. Tək gedirəm. Söz vermişdim ki, qiyam səfərində səni də özümdən aparım. Əba və rübəndini tağ ömrə. Qələbə qazana nə qədər köç eləmək məcburiyyətindəsən. Olmaz ki, biz Ləfqada qalaq. Qiyama başlasaq, Ləfqa təhlükəsiz yer olmayacaq. Yaxşısı budur, bütün qohumların bir damın altında olsunlar. İlahi, mənə güc ver ki, Nariyə ilə yola gedim. Gedək, Əmir Muxtar. Bir şərtlə, Sərdar. Mən şərtlə beyyət eləməmişəm. Rəhbər əmr eləsə, mən itayət edərəm. Ardan başlayaq. İxtiyar atlardadır. Mənzil və yolumuzu onlar təyin eləsinlər. Mənim atım Kərbala yolunu tanıyır. Buraxan kimi başını Əlqəmə çayından çıxarır. Düldül yol tanıyan deyil. Amma qərar belədir ki, Muxtarı Meyraca aparsın. Thank you.
Bu yer Abbasın özünü əlqəməyə çatdırdığı yerdi. Abbasla möhkəm dost edin? Mənlə Abbas cavanlığımızı birgə keçirmişik. Suffeyndə birlikdə məşq eləmişik. Bir çadırda yatırdıq. Gecə yarısına qədər birlikdə xəyal qururduq. Abbas arzu eləyirdi ki, o qədər güclü olsun ki, əlinin Zülfüqarının varisi olsun. O əlinin tənhalığını bütün vücudu ilə hiss eləmişdi. İstəyirdi elə məqama çatsın ki, əlinin yanında duranda əli desin qoşuna ehtiyacım yoxdur. Abbas mənim üçün elə bir qoşun qədərdi. O vaxtlar biz uşaq idik. Bizə çox fikir verən yox idi. Abbas bu məsələdən çox narahat idi. Nəhayət dözə bilmədi. Bir gün atam Malikin qarşısında dayandı və iki ayağını bir başmağa dirədi ki, Malik, bugün məni də özünlə meydan aparmalısan. Atam güldü. Abbas əsəbləşdi və şir kimi nərə çəkdi ki, Malik, elə bilirsən ki, səndən geri qalaram. Səndən yarışmağa hazıram. Qalib gəlsən, məni də özünlə apar. Atam yenə güldü. Abbas fəryad elədi. Malik, mən zarafat eləmirəm ki, sən hey gülürsən. Atam gülüşünü kəsib cavab verdi. Abbas can, bilirəm ki, çox yaxşı döyüşürsən. Amma sən qəməri bəni Haşimsən. Gərək qalasan və Süffeynin qaranlıq gecələrində ay kimi işıq saçasan. Abbas bu sözü eşidəndə biraz sakitləşdi. Deyirlər ki, Abbas əlqəməyə çatanda çox susuz idi. Amma su içmədi. Bir gecə həyəcanla təşviş içində yuxudan ayıldı. Hey, əllərinə baxırdı, bir də mənə. Soruşdum, yuxu görmüsən? Başını tərpətdi. Soruşdum, yuxuda nə görmüsən? Təngə nəfəs mənə cavab verdi. İbrahim, yuxuda gördüm, qollarım yoxdur. Qollarım itmişdi. Onları axtarmaq üçün getmişdim ki, birdən kərkəz quşuna bənzər bir quşun əllərimi dimdiyini alıb, çeynəmək istədiyini gördüm. Onu daşla vurmaq istədim. Amma gördüm ki, daşı götürməyə əlim yoxdur. Qışqırdım ki, bu əllər mənimdir. Kərkəz dilaşıb dedi ki, Abbas, bu əlləri neynəmək istəyirsən? Bir halda ki, o cür qəşəng qanadlarım var. Mən acam, qanadım sınıb. Sənin qolların məni doyuzduracaq. Sən o iki qəşəng qanadınla uç. Get və asimanda səyahət elə. Eşidəndə ki, Abbasın əllərini kəsiblər. Həmin gecəki yuxunun hikmətini başa düşdüm. Allah qoysa, bir-birimizin köməkliyi ilə qələbə zirvəsini fəth eləyəcəyik. Əbu İshaq, ürəyim istəyir Malik Əşdərin adını yenidən dirildim.
Malik ölməyib İbrahim. Malik Əşdər ölməyəcək. Onun adı qiyamətə qədər şiyələr üçün işıq saçacaq. Biz isə elə bir dastan qoşmalıyıq ki, özümüz itməyək. İkinci addım Kufənin fəthidir. Kufəni Zübeyirlərin cəngindən xilas eləməliyik. Mən bundan razıyam. Cümə axşamı, Rəbi ayının 14-ü döyüş təbili çalarıq. Necədir? Lap yaxşı. Bu gecədə nəsə xüsusi bir hikmət var? Ay 14-cü gecə kamil olur, İbrahim. Abbas İbn Əlinin niyyətinə, Qəmər İbn Haşim olduğu və mənim üçün ondan və Malikdən danışdığım xatiriyə görə, Abbas ayın 14-cü gecəsi asimanda tam göründüyü üçün düşmənə yürüş eləyəcəyik. Qoşunumuzu hazırlamaq üçün 2-10 gün və 1-7 günümüz var. Həm də elə bir dəstəyə ehtiyacımız var ki, lazım olan vaxt qəflətən meydana gəlib, həlak edici hücumla düşməni məhv eləsinlər. Bu qüvvələri hazırlamaq da sənin boynundadır, İbrahim. Eşidib itayət eləyirəm, Əmir Muxtar.